əziz tamaşaçılar, əziz hörmətli ekspertler və dərdli sərli xanımlarımız bizim studiyamıza gələnlər. Nərgiz Klinikasının baş sponsorluğu ilə ikinci həyata baxırsınız. Bugün biz can dərdindən danışacağıq. Dünən anons etdiyim kimi və anonsları da gördüyünüz kimi elə bir xəstəlik Azərbaycanda var ki, hər kəsi təhlükə altında qoya bilər. Çünki insanın özü xəstə olmasa da, onun daşıyıcısı bir insanla evli olduğu bir halda övladları təhlükə altında olur. 50-50-yə xəstəliyə düçar ola bilirlər. İstəyirəm ki, indi tanışlıq üçün, sadəcə olaraq tanışlıq üçün bu xəstəlik haqqında balaca bir qəhrəmanımız danışsın, daha doğrusu bu xəstəliyə düçar olan insan danışsın, sizin də ilkin məlumatınız olsun bu barədə. Danışacaq və Tahir Zayeva bizim qəhrəmanımız olacaq. Onlar Şəkidə yaşayırlar. Şəkidə bir kənd var. Orta Zəyzid kəndi. Burada insanların belə deyək, əksəriyyəti də deməsə yarı-yarıya xəstədirlər. Çünki onlarda elə bir xəstəlik aşkar edilib ki, yəni müalicəsi yoxdur demirəm. Mütəxəssis olmalıdır bizdə. Mütəxəssis bu barədə danışmalıdır. Amma bu bel onurğa ataksiyasıdır. Bu ataksiyanın nəticəsində insanlar normal yeriyə bilmir. Yəni sizin də diqqətinizə çatdırıram. Haradasa 20 yaşdan sonra, eləsi var 20 yaşdan sonra, eləsi var 40 yaşdan sonra insanların ayaqları artıq onları saxlamır. İndiyə qədər çox fəal fiziki əməklə məşğul olanlar, çox fəal iş həyatında olan insanlar 20 yaşdan sonra, kimi 20-dən, kimi 30-dan, kimi 40-dan sonra artıq yeriyə bilmir. Görmüşsünüz siz, anonslarda göstərmişik ki, necə yeriyirlər, çəli ilə, ağacla yeriyirlər və bu da irsidir. Xəstə insandan, xəstə valideyindən övladlara keçir və ən dəhşətlisi odur ki, tamamilə sağlam görünən insandan, xəstə valideynlərdən doğulan insandan keçir övlada, övlad sağlamdır, amma xəstəliyin daşıyıcısıdır. Üçüncü nəsildə artıq nəvələrdə bu xəstəlik üzə çıxır. Yəni ona görə deyirəm ki, çox ehtiyatlı olmaq lazımdır və artıq çoxdan da biz bu mövzulara toxunuruq və deyirik ki, evlilikdən öncə kim olursa olsun, istər qohumdan, məsəl üçün tanıdığınız adamla evlənirsinizsə, istər 100 ildir tanıyırsınız bu insanı, onunla evlənirsinizsə, heç fərqi yoxdur. Hökmən tibbi müayinədən, genetik ekspertizadan keçməlidir. Hər kəs ki, bilsin ki, onun qarşısında olan ailə qurmaq istədiyi insan hansı xəstəliklərin daşıyıcısıdır və ümumiyyətlə bu evladlar üçün təhlükəlidir, yoxsa yox. Cəmal bəyin müsahibəsi indi birazdan olacaq ekranlarınızda. Onun bacısı Kütahi xanımla da müsahibə almışıq və təbii ki, Cəmal bəylə ailə quran, gözəl göyçək, sarışın, göygöz bir xanımla, onun həyat yoldaşı ilə də müsahibə eləmişik və onların hamısı sizin diqqətinizə çatdırılacaq. Bir daha görəcəksiniz ki, həyatda nələr var, nələr var, necə xəstəliklər var və onlardan nə cür qorunmalı. Bir şey də nəzərinizə çatdırım ki, bəlkə də yox, dəqiq olaraq bunu deyirəm ki, keçmiş SSR-i məkanında, post-sovet məkanında bu məsələ ilə əlaqədar, bu xəstəli ilə məşğul olan yeganə çox böyük mütəxəssis var, Şərif Mahalov. Bu gün mən onunla danışmışam. Klinikada olmuşam, yanına getmişəm, Şərif müəllimi görmüşəm. Birazdan siz də onu ekranlarda görəcəksiniz. Telefon bağlantısına çalışacaq ki, olsun. Yeganə mütəxəssisdir ki, bu xəstəliyi araşdırıb və deyə bilər ki, bu xəstəlik necə yaranır, müalicəsinə aid deyə bilər və təbii ki, ondan qorunmağa aid deyə bilər. Cəmal birazdan danışacaq ekran qarşısında və təbii ki, dünən siz anonsda gördüyünüz bir gözəl xanımımızın valideynləri gəlib bizim studiyamıza. Kimsə 12 yaşlı bir uşağı
maşınla vurub və aradan çıxıb. Yəni bu insanı tapmaq mümkün deyil. Böyük Şor qəsəbəsində baş verib bu. Qızımız artıq neçə aydır ki yataq xəstəsidir. Əvvəl komadaydı, bir il keçib üstündən. Əvvəl komadaydı, indi yavaş-yavaş özünə gəlir. Amma hərəkəti yoxdur, yataq xəstəsidir. Valideynlər də gözyaşını sel eləyib. Onu vuran adamı heç cür tapa bilmirlər. Həmin o insanı ki, bəlkə qəza olub, bəlkə kim bilir hansı halda olub vurub qaçan insan, amma o insanı ortaya çıxa bilmir ki, çıxmır ki, balaca bu qızımıza ikinci həyatı bəxş etsin ki, o da bir normal, sağlam insan kimi həyata qayıtsın. İndi hələlik Camal bəyə qayıdırıq biz Camal Rzayevə və dinləyirik onun dediklərini. Bu qədər məndə 43 yaşdan sonra əməliyyatı, 43 yaşdan sonra reflanması, baş verilməsi ilə əmələ gəlmiş xəstəlikdir. Xəstənin adına həkimlər diagnoz qoydular ki, bu germari irsi xəstəlikdir. Böylə dediğine görə bu kənd 7000 əhalisi olmalı. Baxmayaraq 4 qardaşın törəmiş şahdır. Bu qardaşın adı Yavva, Mansur, Azam və Bezan olmuşdur. Lakin bu Azam, Bezan, Mansur, Yavva bu qardaşları görən, tanıyan, indiki nəsildən bilən yoxdur. Dizel aşırıdır bizdə problem. Hədə oturmən, nə bağlıdım, gəlsə, deyirəm, bəs, ya da tutup götürüb qoy ilə bura. Ona ayaq tutursan, bir dənə uşaq bağlı, uşaq üfürsə, yıxıldım. Bəs əlinizdə qüvvət var? Bəli. Mən əmin bağlıyım, bağlıydı. Olsun yedə, qəzəl bir maşın. Motorun hablı götürüb maşı oyna qoyurdu. Ona yapsızlar mı? Başka kentlerde var bu xəstəlik? Bu kentden gelinlerdi. Hali yok. Yalnız o yavının neslinde de? Bəli. İrsi de keçir hamıya. İrsen mi keçir? El adam olur ki 40'dan sonra 45'den sonra yani sağlam kalsın bu xəstəliyə tutulmasın. Var. Ama onun evladı xəstə olabilir. Ne yaptım? 4 kardeş oldu, 3 bacı. Hamısında var bir tane kardeş oldu. Biz bir mazisiyiz. Gel bizden sonrakiler dursun. Ha burada burada olsun da bizden sonrakiler mazi olsun. Sizin övladlarınız da xəstə ola bilər, düzdür? Bəli. Evlənməsəz olmazdı. Deyir ki, müəyyən vaxta qədər, müəyyən yaşa qədər deyir, mən ən ağır şeyləri götürürdüm. Ağır fiziki işlə də məşğul olurdu və mən demək istəyirəm ki, Camal bəy ali təhsillidir. Yəni, çox oxuyan bir kənddir, ali təhsilli, dünya görüşlü insanlardır. Yaraşıqlı olurlar, boylu buxunlu olurlar. Amma bir müddətdən sonra görürsən ki, insanda başlayır dönmələr. Nə ilə başlayır bu? Birinci, nitq itir. Şiddətli baş ağrıları başlayır. Dil başlayır topuq vurmağa. Gördüyünüz kimi Camal bəy normal danışa bilmir. Yəni onun dediyini anlamaq çətindir. Camal bəy və bacısı da təbii ki studiyamıza gələcəkdilər. Amma ki biz onların yollarını da təşkil elədik. Studiya gəlib çıxmağını da dedilər ki bizim səhhətimiz imkan vermir gələk. Biz onların ayağına gedib çəkilişimizi elədik. Demək başda ağrılardan sonra dil başlayır tutulmağa. Əllərdə zəiflik artıq başlayır. Hər kəs də elə deyil. Camal bəy də məsəl üçün əlində zəiflik yoxdur. Və ayaqlar. Ayaqlar get-gedə zəifləyir və gördüzmək istəyirəm ki, o kadrlar gəlsin və mən danışa-danışa görək ki, necə yeriyir Camal bəy, necə hərəkət eləyir ağaçlarına. Şahin prodüserdən xahiş edirəm, kadrları versin. Yəni, bax, əsayla, heç nə yoxdur, heç nə yoxdur bu insanlarda. Tamamilə sağlam, ürək sağlam, ciyər sağlam, beyin sağlam, hansı desə müayinədən keçirlər. Amma 25-dən, 30-dan, 40-dan hərədə bir cür. 40-dan sonra bunların hərəkəti tamamilə dayanır. Mən ona görə deyirdim ki, Azərbaycan üçün təhlükəli bir... Bax, Camal bəy, siz görürsünüz əkranlarda. Saxlamır, ayaq bu insanı saxlamır. Yəni, mümkün deyil. Deyil ki, bir balaca uşaq deyir, üfürsə mən deyir, yıxılacam. Baxın, yəni təzə yeriməyə başlayan uşaq Camal bəydən daha qüvvətli olur. Çox
çətindir. Yəni həyat dolu bir insan olasan, həyat dolu yaşayasan, övladlarına zövq olasan, yaşadığın həyatdan zövq olasan və birdən-birə hiss eləyəsən ki, artıq səhhətin sənin əlindən gedir, get-gedə ayaqların zəifləyir. Və ən dəhşətlisi də odur ki, bilirsən ki, sənin canında olanda bu mərəz sənin övladlarına da keçəcək, övladlarında da 50-50-yədir. Yenə deyirəm, Azərbaycanın baş nevroloqu Şərif Mahalovun dediyinə görə, bel beyinci ataksiyası 50-50-yə keçir nəsildə. Xəstə valideyindən övladlarına 50% xəstə olur, 50% sağlam olur. Şərif Mahalovun dediyinə görə, istəyirəm Şərif müəllimin şəklinə görə, görə ki, o hörmətdir. Baş nevroloqumuz, çox böyük mütəxəssis, hansın ki, qərarları ilə, hansın elmi işləri ilə bütün dünyada hesablaşırlar. O deyir ki, bunun elə bir yolu var, yəni lokallaşdırmaq necə olar? Biz bunu sabah da müzakirə eləyəcəyik. Yəni, sadəcə olaraq, bax, Şərif bəy, müəllimi siz görürsünüz, Şərif Mahalov, ölkəmizin baş nevroloqu. Bu, Simaşqı bir nömrəli xəstəxana, klinik xəstəxananın yanında bir klinika var. Elmi Tədqiqat İnstitutu həmçinin, yəni dərdi, nevroloji dərdi olan hər kəs ora müraciət edə bilər. Və deyir ki, övladlara keçir bu xəstəlik. Əgər, məsəl üçün, 10 övlad varsa, onlardan 5-i xəstə, 5-i sağlam olur. Amma 5 sağlam övlad xəstəliyi ötürə bilir. Digər 5-i həm xəstədir, həm də xəstəliyi ötürür. Ona görə nə qədər az övlad olsa belə ailələrdə, bu xəstəlik, bu dəhşətli xəstəlik, mərəz, insanları şikəst edən, sürüncəklə həyata təhkim eləyən xəstəlik daha az yayılar. Bax, bu məsələni biz əslində müzakirə eləməliyik ki, nə cür bunu eləmək olar, nə cür eləmək olar ki, insanlar artıq övladlarını belə xəstəliyə məcbur eləməsinlər, onların övladları məcbur olmasınlar bu xəstəliyi daşımağa. Çünki prenatal diaqnostika var, diaqnostika zamanı öyrənmək olar ki, bu övlad xəstə olacaqmı, yoxmu, daşıyıcı olacaqmı, yoxmu, daşıyıcılığı dəqiqdir, amma xəstə olacaqmı, yoxmu. Bunların hamısını biz dəqiqləşdirəcəyik və Cəmal bəyin bacısı hökmən danışacaq, həyat yoldaşı da həmçinin. Birazdan görəcəksiniz, bu həyat yoldaşı Cəmal bəyə o qədər sevir ki, onun xəstə olmağı ona heç mani olmuyub. Və istəyirəm ki, bax, birazdan bizim bağlantımız olsun Cəmal bəyinə və canlı-canlı o danışsın ki, həyatında nələr baş verib. Heyf ki, gələ bilmədi. Heyf ki, siz onun yerişini, hərəkətini burada canlı olaraq görmədiniz. Yəni, görsəydiniz, ən azı mənə qədər təsirlənərdiniz. Böyük bir kişi, əməli başı bir evin axsaqqalı, nə cür yerir, nə cür davranır, necə güçsüz, necə savunmasızdır, balaca bir uşaq qədər. Güçsüz, zəif və yıxıla biləcək qədər. Elə bir ki, böyük bir ağacı görürsən, sonra da o ağacı içindən qurt yeyir, tamamilə güçsüz, yararsız bir hala gətirir. İndi baxırıq, Cəmal bəyin həyat yoldaşı danışıb onun haqqında. Orada çox özəl suallar vermişəm ona. Elə bir sual vermişəm ki, başqası bəlkə də fikrini dəyişərdi bu həyat yolu ərzində. Həyat yoldaşının xəstəliyini görəndən sonra, övladlarına görə, qorxduğuna görə fikrini dəyişərdi. Amma mən deyəndə ona ki, sevirdinmi, bilirdinmi ki, belə olacaq sən gəldin, Cəmal bəyə həyat yoldaşı oldun, görün o nə deyib. Adla xanım, siz çoxdan ailə qurmuşsunuz, deyək? 87-dən gəlmişəm. Neçə yaşınız var? 21 yaşında gəlmişəm. İstədiniz Cəmal dayını? Bəli. Sevgiyi də, hə? Bəli. İndi siz öz övladlarınızı da hər ana kimi çox istəyirsiniz, canınızdan çox. Bina, kim istəməz ki? Qorxursunuz onlara görə? Bina, qorxmaq. Siz bu ailəyə gəlin gələndə bilirdiniz ki, bu ailədə belə bir xəstəlik var. Yox, bəli. Siz düşünmədiniz ki, gəlməyəsiniz? Bir dənə Allah deyib gəldik də, biri olur, biri Allah bilir, Allah yaradır. Biri olur, biri olmur.
Yani siz razısınız ki sizin övladlarınızdan biri xəstə olsun, biri sağlam. Allah eləməsin, biri Allah qismət eləməsin, olmasın o günlərdə. Allah çeşməsin, eləməsin, heç birinə xəstəlik yeyməsin. Gör neçdənədir. Hey yerdə var, artır hələ. Niyə artır? Atadan keçir biri, ata atadadır xəstəlik. Bizim ailədə bir dənə atadadır. Heç peşman olmuşsunuz? Darınızın neçə yaşı var indi? Biri 23 yaşı var, biri 20. Evləndirməyə fikirləşirsiniz? Allah qoysa o günlərə görərdim. Yoldaşınızda bu xəstəlik başlayanda necə oldu, qorxdu siz? Kim qorxmaz ki? Mən gələndə qaynatam qəşəncə ərənətdir. O biraz yaşlı oldu da, qoca. Bundan sonra qəşəncə ərənirdi, çayçı qabağına giyib gəlirdi ağacına. Mən gələndə qaynatam qəşəncə ərənirdi, yəni ki, hərəkət eləyirdi. Şəkil əkçəsində deyir, çox yaxşı hərəkət eləyirdi, çayçı qabağına gedirdi, gərdi. Amma artıq gəlin evə gələndən sonra qaynata da qüvvətdən düşüb. Mən indi, bəli, Cəmal bəyin bacısının da müsahibəsi var, Cəmal bəy də xətt olacaq. Amma bu məsələyə aid hüquqşünasımız danışacaq bizim, Ruslan Bəbirov, Sabalan Cəfərov, ailə psixologumuz danışacaq və ictimai vəkil Məlahət Nəbiyevə də danışacaq. Hələlik istəyirəm ki, bax, buna diqqət yetirəsiniz. Soruşdum ki, bilirdin ki, övladın xəstə ola bilər. Yəni, 50-50-yə. İkisi xəstə ola bilər, ikisi sağlam. Biri xəstə, biri sağlam. Oğlunu da gördüm orada, Şahini. Cəmalla Adilə xanımın oğlunu, Şahini gördüm. Və ona bir sual verdim. Dedim ki, sən qorxursan ki, səndə də nəsə bir problem ola bilər. Gözlərində dəhşət var idi. Dedi, yox. Amma gözləri qışqırırdı, dəhşətdir. Əməlli başlı danışırdı, mən bu yaşa çatmışam, elə danışan, elə qışqıran göz görməmişəm. Yəni, hər gün bu insan qorxur. Atası kimi olmaqdan qorxur, babası kimi olmaqdan qorxur. Amma Adilə xanımdan soruşam, deyir ki, Allah deyib gəlmişik. Yəni, ola bilər ki, yarısı uşaqların, övladların yarısı xəstə olsun, yarısı xəstə olmasın. Mən ilk sualımı verməzdən əvvəl, Ruslan bəy, sizinlə danışmaq istəyəcəm. İlk sualımı verməzdən əvvəl istəyirəm Kütahi xanım da danışsın. Elə orada da oxşar moment var. Onu da diqqətinizə çatdırım. Kütahi xanım danışandan sonra studiyamızda müzakirə eləyəcəyik. Ailədə neçə uşaqsınız, Kütahi xanım? 4 tane. 4 uşaq. 4 uşaq. 3-ümüz əmə aldı. Biri yaxşıdır, bacım yaxşıdır. Bacım yaxşıdır. Ailəridir. Üç dənə uşaq var. Neçə yaşlar var? Əskərdə qivkətli uşaqlar. Sağlamdılar da? Yaxşıdır. Neçə yaşınız var? Mənim 54. Neçə yaşınızdan başlayır? 37. Tez olur. Bəli. İstəyən olub sizə? Hamısını istəməyən kim o? İndi mənə bir şey deyin, niyə ailə qurmadınız, istəyənlər var? Nə bilirəm, qismət elədi. Sadəcə olaraq ayaqlarınız başladı ağrımağa, elə bil yerə çatmırdı. Ağrım ağrıyırdı, elə bir taqətim yox idi. Məsəl üçün, kimsə istəsəydi, sizin də ürəyiniz onu tutsaydı, gedəcəkdi zərə? Gedəcək. Amma uşaq qoy xəstə olsun. Olsun, nə olacaq? Ailə qurma. Bax, sonuncu sözlərə mən diqqət yetirmək istəyirəm, Ruslan bəy. Kütahi xanım ailə qurmayıb, deyir ki, 36 yaşından sonra başlayıb bu xəstəlik onda və tez, çox tez inkişaf eləyir. Çox tez inkişaf eləyir bel-beyin ataksiyası, bel-beyincik ataksiyası. Bir il ərzində insan artıq yeriyə bilmir və ömrünün axırına bu qədər, bax, belə qorxmuram bu sözdən, sürüncəkli qalır. Çünki biz gördük Cəmal bəyin orada hərəkətini, yəni heç kim olmadan və əl çubuğu olmadan, divara əl tutmadan o yeriyə bilmir. Cəmal bəy, istəyirəm ki, telefona cavab versin. Cəmal bəy və Kütahi xanım, istəyirəm ki, siz danışasınız bu barədə, gələ bilmədiniz, amma telefon bağlantısına çıxasınız və davam edək. Gördünüz ki,
orada mən sual verim. Deyirəm ki, ailə qurardınız, yəni ürəyinizə yatan olsaydı, ailə qurardınız ki, bilə-bilə ki, bu xəstəliyi övladınıza keçirəcəksiniz. Deyir, nə olar? Qurardım. Keçsin. Bax, bu münasibət hər yerdə var, hər cür, hər kəsdə belədir. Çox düzgün buyurdu Zövrə xanım. İş orasında da ki, indi bu məsələdə nikaha girən şəxslər bir-birlərinin xəstəlikləri barəsində bir xəbər veriblər. Yəni, görünür biliblər, ki... Biliblər, bəli. Hər kəs bilir ki, Şəkidə Orta Zəlzit kəndində bu xəstəlik var. Amma təəssüflər olsun ki, bir çox hallarda, yəni gizlədilir bu hallar. Və Ailə Məcəlləsi 13-cü maddəsində də nikaha girən şəxslərin tibbi müayinəsindən danışılır ki, yəni nikaha girən şəxslər tibbi müayinədən keçməlidirlər və hətta bunun üçün məcburidirmi? Xeyr, bu məcburi deyil və həmçində vətəndaşlıq vəziyyəti aqları dövlət qeydiyyatı haqqında qaydalar var, Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş və orada da nikahın bağlanması üçün tibbi arayış bu barədə tələb olunmur. Belə olan halda çox bir halda tərəflər özlərində olan xəstəlikləri gizlədirlər və sonradan bu həm genofonda təsirli, nəsillərdə təsirli və uşaqlarda özünü biruzə verir və bir çox hallarda bu nikahın etibarsızlığına gətirib çıxardır. Və çox yaxşı siz bayaq da vurguladınız. Mən də efir vasitəsindən istərdim bunu fürsətdən istifadə edərək vurgulamaq istərdim ki, yəni hər bir şəxs nikaha girəndə qarşı tərəfin tibbi müayinədən keçməyini mütləq və mütləq tələb eləməlidir. Çünki bunu qanunverici tələb eləməsə də nikaha girən tərəflərin özlərinin marağı olmalıdır ki, qarşı tərəfin tibbi müayinədən keçməsi barədə hər hansı bir məlumatı olsun. Xüsusən də bizdə belə çox bərbat bir xəstəlik var, talasimiya kimi. Əlbəttə, bizdə ocaqlardan biri talasimiya var, bəli. Sonra yəni psixi xəstəlikləri var, kamallıq var, bunlar hamısı hansı ki, irsi keçirlər və sabah nikaha girən şəxsdə bu xəstəlik gizlədildikdə sabah bunun övladında bu üzə çıxır. Və sonradan bu üzə çıxandan sonra problemlər yaşanır, ailələr dağılır və təbii ki bununla yanaşı alkoqolizm, narkomaniya meyilli, əlbəttə, əlbəttə, hamısı yani bunlar hamısı bir-birindən irəli gələn xəstəliklərdir. Yəni bunun nəticəsində həm sosial problemlər ortaya çıxır, həm tibbi problemlər ortaya çıxır. Yəni nəticədə də həm ailələr dağılır. Yəni bunun üçün də mən yenə istərdim onu qeyd edim ki tərəflər mütləq və mütləq nikaha girən zaman bir-birlərini tələb eləməlidirlər. Ruslan bəy, elə ölkələr var ki məcburidir bu tibbi. Bəli, bəli, elə bir ölkələr var. Hansı ölkələrdir məsəl üçün? Səfərimizdə Türkiyədə bu məcburi qaydadadır. Rusiyada dəfələrlə bundan bağlı müzakirələr getdi. Avropa ölkələrində? Avropa ölkələrində var bir çox ölkələrdə. Ancaq bilirsiniz, Azərbaycanda da bu yaxınlarda mən bir neçə dəfə bu müzakirələrə iştirak elədim. Siz tərəfdarısınız ki, məcburi olsun? Bilirsiniz, məcburiyyət, mən tərəfdarıyam ki, tərəflər bunları öz tərəflərindən məcburi tələb eləsinlər. Ancaq dövlət tərəfindən bu məcburiyyət qaydasında olsa, mən qorxuram ki, sabah bu nikahdan kənar nikahlayan dövlət qeydiyyatından kənar nikahların sayını artıra bilər. Yəni, əgər biz bunu bu mənim şəxsi subyektiv yəni, bir arayışa görə hər kəsin nikahdan qaçacaq. Sonra, yəni, bu əgər biz bunu qəbul eləsək, mütləq və mütləq bu hissəndə biz fikirləşməliyik, müzakirə eləməliyik ki, sabah bir arayışa görə əgər dövlət qeydiyyat orqanı bunu nikahını qeydiyyata almaqdan imtina eləsə, sabah qeydiyyat, dövlət qeydiyyatından yayınmış nikahların sayı artacaq, yoxsa yox. Yəni, bir çox ölkələrdə belə bir yeniliyin qanunvericiyə salınması sonradan dövlət qeydiyyatından kənar nikahların sayını artırmışdır. Ona görə də yaxşı olardı ki, yəni efir vasitəsilə, kütləvi informasiya vasitəsilə əhalini məlumatlandıraq ki, əhali özləri tələb eləsinlər. Ruslan bəy, nə qədər məlumatlandırırıq? Amma heç kəs elə mən görməmişəm ki, nikahdan əvvəl desin ki, olsun. Təhqir kimidir? Necə ki, nikah müqaviləsi indi təhqir kimi səslənir bizim üçün, qulağımız üçün? Yəni, orta statistik Azərbaycanlı üçün desə ki, arayış gətir, oğlan ev elçisini çəkəcək yeriyə. Yəni, bizdə hələ o stereotiplər var, təəssüflər olsun ki, o stereotiplər qalıb və biz dəfələrlə və həm Təmizlümə Qadınlar İctimai Birliyin təşəbbüsünə, həm özümüz bir hüquq şanslar kimi yığışaraq bu stereotiplərin aradan qaldırılması üçün müxtəlif yəni, dərman masalar keçilmişdir, təlimlər keçilmişdir. Yəni, bunlar hamısı stereotiplərdir. Yəni, əgər arayış tələb olunursa, mən nikahdan qaçmalıyam.
istəyirəm. Əgər nikah kontraktı tələb olunursa, bu nikah ola bilməz. Yəni, bunlar hamısı gələcəkdə ailənin sığortalanması üçün tədbirlərdir. Həm nikah müqaviləsi, həm tibbi arayışın məcburi qaydada tələb olunması, yəni tərəf tərəfinin tələb olunması və yaxud da ki, bunu dövlət qeydiyyat orqanı üzərinə məcburi tələb oluna bilər ki, yəni tələb arayış müayənədən keçin, arayış gətirilsin və qeydiyyat zamanı, nikahın qeydiyyatı zamanı bu tərəflərə verilsin ki, tərəflər tanış olsunlar. Ancaq, amma baxın, görün, bu cür xəstəlik, ümumiyyətlə xəstəliyin ayıb olanı yoxdur. Çünki Allahın göndərdiyi bir dərddir, bir bəladır. Onun müalicəsi savadlı həkimlər lazımdır. Amma ki, bu xəstəliyin radikal müalicəsi yoxdur. İndi bu xəstəliklə əlaqədar insan məlumatını almadan, bilmədən ki, doğrudan da övladı ciddi təhlükə altındadır. Ana üçün övladdan ölən önəmli nə var? Hər bir ana üçün övlad ən önəmlidir. Düzdür, Savalan bəy? Cəmiyyətdə belə bir formalaşıb ki, mən xatırlatmaq istəyirəm ki, var. İndi genetik testlərdən ki... Elə olur, elə anlaşılır ki, elə bir ki, xəstəlik utanc verici bir şeydir. Bəli. Amma bu sadəcə o bir bəladır. Yalnız genetik testdən keçirlər ki, evladı olacaq, olmayacaq. Bütün bu millətə, bütün bu cəmiyyətə yəni çatdırmalıyıq ki, tək genetik testdən keçmək lazımdır. Psixoloji, narkoloji, bütün testlərdən çıxmaq lazımdır. Bəli, ailə qurursan. Sabahın cəmiyyətini yaradırsan. Mən bilmək istəyirəm, sizin övladlarınız evləndiyi təqdirdə istəyəcəksiniz siz arayışı? Mən istəmişim. İstəmişsiniz belə? Bəli. Laf yaxşı, elə öz təcrübəniz hər şeydən yaxşıdır. Bəli. Bu məsələ ilə əlaqədar sabah Səhiyyə Nazirliyinin bir rəsmisi olacaq bizim studiyamızda. Biz Cəmal bəy ilə əlaqə yaratmağa çalışırıq. Siz görürsünüz, indi Kütahi xanımı görürsünüz, bayaq danışırdı. Bacıdır. Mən indi ona kömək eləyirəm. Ancaq ki, inanın ki, məni yıxırdı. Yəni, bax, mən yapışmışam, onu yeridirəm, əlini buraxmağa qorxurdu. Çünki mənim ayağım balaca büdürəsəydi, Kütahi xanım artıq saxlaya bilməyəcəkdim. Və bu da Cəmal bəy. Baxın, görün. Bax, hərəkət mücudur. Sabah studiyamızda olacaq mütəxəssislər bu barədə daha ətraflı danışacaqlar və müalicəsi, insanların qorunmağı haqqında biz daha ətraflı məlumat alacaq. Hələlik studiyadan ayrılırsınız, siz reklamlara ayrılırıq və sonra Şahnazın dərdi olacaq, Şahnazın qohumlarının hamısını bir və bir xəttə çıxardacağım. Görəcək ki, bu qızın başı nədən hər gün yarılıb, Savalan bəy siz də yəqin görmüşdünüz dünən, başı yarıq-yarıq, əlləri yanıq-yanıqdır. Bir balaca vaxt var, biz ayıram. İkinci həyatda bir xəbər var. Dünən dedim ki, Fatmaya bir xəbər var. Fatmaya bir nəfər yardım eləmək istəyir. Göyçaylı İliç bəy. Adı İliç bəydir, hə? İliç bəy yardım göndərib ona. Mən istəyirəm həmin o yardımı alım və Fatmaya təqdim edim. Fatma, buyur, gəl bura. Bax, anı, nə edin sən uşağa? Al mikrofonu. Bayaq həmin o bəy birinci pulu sənə verdi, düzdür? Bəli, bəli, mənə verdi. Nə qədər vermişdi? 300 dollar. Hə, al bunu bir-bir say. Ver mikrofonu mənə, say onu. Hə, say, say. Neçə oldu? 200. 200. 400. 500. 500 dollar. 500 dollar. Bəli. Say normaldır, hə? Bəli. Düzgündür bu. Bəli. İndi sən mənə bir şeydir. Mən istəyirəm ki, mən sənə sadəcə olaraq təklif edirəm. Deyirəm ki, bu pulu da götürək. Aparaq Axstafada. Bizim orada çox yaxşı müxbirimiz var. Regional müxbirimiz, Vasif müəllim. Bəli. Vasif bəyin yanına göndərim səni, özümüz də gedək çəkək, sən orada bir ev tutaq, sən orada qal. O evi tutduğumuz müddətdə, sən orada qaldığımız müddətdə, sağ olsun, Axstafa rayon icra həkimiyyəti, yenə həmişə deyirəm ki, ən birinci yardımcımız, arxamız, böyüyümüz dövlətdir. Bəli. Torpaq verəcək, kömək eləcək orada ev tutasan, ev tikəsən üstündə. Bax, görüntülər var orada, sən bayırda yaşayırsan, görürsən. Onlar sənin üçün, dövlətimiz sənin üçün başının üstündə dam eləyəcək. Axstafaya göndərim, bu pulu da verək sənin kirana, orada yaşayınca evin də hazır olsun. Ülvirə xanım, mənim burada borcum var. Borcum var, sənətlərim zalıqdır həmin adamda mənim. Nədir həmin adamın adı? Ufeliya xanımdır. Nə almışsan onunla? Uşaqlarıma yeməyə pul götürmüşəm, eləmişəm onunla. Harada yaşayır ki, Ufeliya xanım? Bayılır anında. Aha. Ondan pul götürmüşüm. Nə qədər götürmüşsən? 300 manat. 300 manat. Bəli. İndi sən 300 manatı, bu eləyir 400 manat da haradasın. 300-ün verəcəksən, 100-ü qalacaq sənə.
Yəni hələlik axstafiya getmək istəmirsən. Torpaq məsələsi həll olunsun sonra. Torpaq məsələsi. Borcumu ödəməli. Bəli, borcumu sənədlərimi götürəm. Hə, ay sağ ol. Sənə sənədlərim doğru. Sənədsiz mən orada torpaq ala bilməyəcəm. Heç nə eləyə bilməyəcəksən. Aydın məsələdir. Vicdanlı insan kimi birinci borcumu. Bəli, borcumu, hə. Mən Mən də səni alqışlayıram Fatma. Keçirsən, əyləşirsən. Elbira xanım, çox sağ olun. Yox, yox, sağ ol. Bizə demə, həmin o yardım eləyən və inşallah itirək. Bu son deyil, Axstafiya gedəcək, torpaq məsələsini danışacaq. Sən borcunu ödə, bundan silkin, sabı balaları sənə narahat eləyək. Haram olmasın. Halaldır sənə. Keç əyləş, Fatma, keç əyləş. Təşəkkür edirəm. Bax belə, dünəndən bəri Şahnazım qalıb mənim studiyada. Şahnazın atasını danışdırdıq. Şahnaz, xoş gördük yenidən səni. Şahnazın dünən atasını danışdırdıq. Şahnazın atası dedi ki, mən dedi gündə 2 manat pul qazanıram. Və həmin o 2 manatı, 2 manatla mən qızımı yanımda saxlaya bilmərəm. O anasının üstündədir. Məncə orada yalan deyir. Nəyi yalan deyir? O taksidə işləyir. Taksi işlədir? Bəli. Bəs niyə sənə sahib çıxdırlar? Həyat yoldaşından qalır, bilmirəm nəyə görə. Həyat yoldaşı ilə? Qalırlar. Aha. Bilmirəm, mənə görə sahib çıxmalar. Bəs axı barışmışdılar elə bil anandan olar? Barışmışdılar, bəli. Sonra yenədən ayrıldılar? Yenə ayrıldılar, qışda gəlmişdi babam gibi. Yenə davə elədi, çıxdı, getdi həyat. Bir müddət qalıb. Başqa bir xanımla yaşayır, hə? Başqa yox, öz həyat yoldaşına köpünə. Anınla? Bəli. Aha, onun həyat yoldaşı sənin anandır, hə? Sevinç xanım. Yəni bir yerdə yaşayırlar onlar. Bə. Amma özlərini elə göstərirlər ki, ayrı yaşayırlar. O atır səni ananın üstünə, ana atır atanın üstünə. Ata atır nənə baba üstünə. Nənə baba nə deyir? Heç nənə baba da yaşlı olduğu üçün baxa bilmirlər. İndi mən onu da deyim ki, dünəndən bəri nənən, sənin nənən və baban da həmçinin çox pis vəziyyətdədirlər. Onların özlərini çox pis hiss eləyirlər. Çünki təzyiqi qalxıb deyəsən. Həqiqət xanım və Rəhman bəy, hə, sən baban, nənə. Özlərini çox pis eləyirlər. İndi onlarla telefon əlaqəsi yaratmağa çalışacaq. Amma bundan öncə mən Rəhimədən xəbər vermək istəyirəm. Rəhimədən indi telefon zəngi olacaq bizə. Və görüntülərimiz var. Dünən təcili tibbi yardım bizim Rəhiməyə yardım etdi. Şahnazın nənəsi, Həqiqət xanım hələlik telefona cavab vermir. Ona görə biz baxaq görək, Rəhiməyə dünən ürəyi getmişdi bizim studiyamızda. Çox pis hala qalmışdı. Fatma xanımla mən danışdığım zaman Fatma xanım düzdür, baxa bilmirdi televizora, yəni bilmirdi ki, nə baş verir, gözü ilə görmürdü. Amma mən deyirdim ki, sizin uşağınızın ürəyi gedib, özünü çox pis hiss eləyir. Xahiş edirəm, biz rəhminiz gəlsin. Dedim, mən neyim? Mən də xəstəyim. Mənim dedi, dərmanlarım Almanyadan gəlir. Mənim deyir, müalicəyə də ehtiyacım var. İndi görəcəksiniz, elə mən danışa-danışa görəcəksiniz ki, təcili tibbi yardım Rəhiməyə hansı yardımı göstərdi. Görüntüləri istəyirəm görək artıq. Yanımızda sözün əsl mənasında faciə baş verdi. Ruslan bəy, sizin də gözünüzün qarşısındaydı. Qız özündən getdi. O qədər ki, həyəcanla anası onun haqqında danışdı. O qədər sözlər saydı onun ünvanına ki, qız özündən getdi. Təbii Rəhiməyə də aid artıq informasiyalar bizə gəlir çatır. Necə ki, anası Fatma xanıma aid bizə informasiya çatır. Yəni, hər şeyi dəyərləndiririk. Biz hakim deyilik. Biz sadəcə olaraq insanları qovuşdurmağa, bir-birinə yaxın eləməyə, aralarındakı divarları dağıtmağa çalışırıq ki, insanlar bir-birinə yaxın olsun. Ən çox da bizim proqramımızda qohumluq əlaqələrindən, həyat yoldaşından, övladlarından, anasından, atasından əziyyət görmüş xanımlar gəlir bizim studiyamız. Ona görə qohumlarla əlaqəni, aranı düzəltməyə biz çalışırıq ki, qohumlar bir-birinə yaddaşmasın. İndi Rəhim olacaq telefon xəttində, Rəhiməni dinləyəcək, daha sonra yenidən
başka bir qohumu var. Xəttdə biləcək ki kimdir. Rəhimə eşidirəm səni. Birazdan olacaq xəttdə. Biz öyrənəcəyik ki Rəhimə özünü necə hiss edir. Dünən doğrudan da bərbat vəziyyətdə idi. Həkimlər hətta gedəndən də sonra neçə saat qaldı Aynəsin studiyasında, bizim qonaq otağımızda uzanmışdı. Neçə saat biz ona yenə də yardım etdik. Afəti siz gördünüz jiletdə, ikinci həyatın jiletində. Və Şahin də onun başının üstündə idi. Bütün komandamız onun qayğısını çəkirdi. İndi zəngimiz var Rəhimədir. Rəhimə, eşidirəm sənə. Alo, sağ olun, Rüyla xanım. Xoş gördük, qızım, necəsən? Yaxşıyam, sağ olun. Özünü necə hiss edirsən? Yaxşıyam. Artıq yaxşısan? Aha. Amma mən bilən bu hallar səndə tez-tez təkrarlanır. Ha, ürəyim gedir, zəif. Məlahət xanım da bilir bunu, çünki orada olub təmiz dünya nümayəndəsidir. Ürəyin gedir tez-tez. Bəs problem nədir, diaqnozun nədir? Ne bilim, ürəyim ağrıyır. Diaqnoz qoyublar mı, Məlahət xanım? Nə diaqnozdur? İşləyir narahat olmaq. Qara Qarayev adına uşaq xəstəxanası müayinədən keçirdik onu. Yəni Şəhnaz orada keçirmiş müayinədə. Orada yəni aşkar olundu ki, ürək xəstəliyi. Bu da nevroz xəstəliyi ki, ailədən əmələ gələn xəstəliyib ki, ailə daxili... Mən gördüm, qızın dodaqları göm-göy göyərmişdi. Ailə daxili zorakçı. Əl, ayaq titriyib. O gündə neçə dəfə bu stresləri keçirdir o. Təşkilatımız rəhbəri Mehriban xanım neçə dəfələrin olub ki, təcili yardım çağırıb ofisə, müxtəlif müayinələr eləyib ona. Yəni ki, Rəhimənin vəziyyəti çox ağırdır. Çox ağırdır. Elə mən fürsətdən də istifadə edib indi müraciət eləmək istəyirəm. Rəhimənin valideyninə, Fatma xanıma demək istəyirəm ki, Fatma xanım, yəni bu cür ürək xəstə uşağı bu qədər incitməyə dəyməz. Yəni hər şey ola bilər. Uşağın problemləri ola bilər. Yenə mən deyirəm ki, Məlahət xanım, bəlkə siz məndən razılaşmazsınız. Ruslan bəy məncə keçən dəfə məndən razılaşdı ki, övladın problemləri varsa, bu ən birinci valideynlərin problemidir. Valideynlərdən qaynaqlanan bir şeydir. Əgər övlad tərbiyəsizdirsə, övlad, məsəl üçün, əli əyridirsə, birinci valideynlər günahkardır bunda. Mən həmişə belə deyirəm. Yəni, uşaq doğulanda tərtəmiz də olur da, genetik nəsə bir şeylər var, amma qalan hər, nələr baş verirsə həyatda sonradan. Ana, ata, bəli, məsuliyyət daşıyır. Hər bir vicdan, ailədə böyür. Yəni, ailədə, bəli. Mən istəyirəm ki, Fatma xanımı bir də qoşaq xəttə. Şahin istəyirəm. Fatma xanım olsun xəttdə və daha sonra daha bir qohumu var. Rəhimənin hökmən istəyirəm bunları barışdırım. İstəyirəm Fatma xanım gəlsin studiyaya, baxsın qızına. Ha çox övladını itirən analar var. Yəni hər dəfə nə isə eləyəndə bir-birimizə hansı əziyyəti verəndə fikirləşək ki, bir-birimizi itirə bilərik. Yəni qəddar, amansız, rəhimsiz olmaq olmaz. Allah göstərməsin. Sonra yaxınımıza, elə uzaq kimisə, tanışı itirəndə adam neçə gün özünə gələ bilmir. Xüsusən də bax, bu uşaq xəstədir. Ürəyi xəstədir. Hər dəfə ürəyi tutur, təcili tibbi yardım gəlir. Anası sizdə. Başqa övladlarınız da var. Yəni, əlinizi vicdanınıza qoyun və bizlə istəyirəm əlaqə yaradasız. Şahnazla birazdan danışacaq. Daha sonra da bizim studiyamızda artıq 7 aydır maşın, onu avtomobil vurduqdan sonra xəstə olan bir qızın valideynləri olacaq studiyamızda, sujeti də görəcəksiniz. Xəbərçi ayrılırıq sizdən biz və onu da demək istəyirəm ki, bizim baş sponsorumuz Nərgiz Klinikasıdır. Xəbərçidən sonra bizdən ayrılmayın. Axtarılır, biz də onu axtarırıq. Anası da 12 yaşlı qızın, Firuzənin anası da axtarır. Buradadır, studiyadadır. Birazdan görəcəksiniz. Mən itkinlərimizdən danışmaq istəyirəm. Dünən Rauf haqqında məlumat vermişdim, studiyada da anası Raufun. Hələ də axtarır, 1995-ci ildən itkin düşüb. İndi 46 yaşı olmalıdır, düzdür? 95-ci ildən itkin düşüb, İrkutskda ailəsini gətirməyə gedib, ailəsi qayıdıb gəlib, amma Rauf gəlməyib. Zöhrə xanım axtarır onu. Telefon nömrəsi 449-98-29. Ev nömrənizdir bu. Zəng vura bilərsiniz evinə və Həzrət Quliyev Rauf Xanbutaoğlu İrkutskda demək itib, Samarada minib qatara, həm Samarada qatara minib və yox olub. Ziminski QVD Rusiyada da axtarırlar, qatara Samarada minib və Azərbaycana gələcəkmiş, gəlib çıxmayıb. Özəl bir şey var Raufda, qolu yoxdur. Demək, sol qolu biləkdən aşağı, hətta
biraz da dirseğe yaxın, oradan aşağı yoxdur. Mən xahiş edirəm, bilirəm ki, Rusiyada çoxlu Azərbaycanlılarımız yaşayır, Sibirdə də yaşayırlar, Podmoskovyada da yaşayırlar. Çoxlu Azərbaycanlılarımız var, bizim xalqımız bir-birinə dəstək verməklə tanınır. Xahiş edirəm, hər nə bilirsinizsə, telefon nömrələrimizə zəng vurun. 497-7-74, 055-551-49-20, 051-784-85-48. Və başqa etkinlərimiz də var, onları da nəzərinizə çatdırım. Babayeva Ceyran Ağa Baba qızı 60-cı ildə doğulub, indi 52 yaş olmalıydı. Yanvar ayının 4-də bu il, 2012-ci ildə itkin düşüb. Hacı Qabul rayonu Qubalı Babalı Qubalı Baloğlan kənd sakinidir. Qardaşı Zabit Babayev onu axtar. Telefon nömrəsini qoyub 050-487-46-54. Və Cəmilə Arzuman qızı Ələkbərzadə 2012-ci ilin iyul ayının 27-sində itkin düşüb. Lənkəran Dövlət Universitetinin tələbəsidir. Lənkəranda müvəqqəti yaşayırdı. Axtarır atası Ələkbərov Arzuman. İndi ekranda görürsünüz, gözəl göçək qızdır. Qaşı qara, gözü qara bir qızdır. Çox yəqin ki, bu şəkillə, yəni yaxından görsəniz, tanıyacaqsınız. Hökmə kim harada görübsə onu, bəlkə kiminsə evində saxlanılır, bəlkə qaçırılır, bəlkə kim bilir, uşağa işkəncə də verə bilərlər. Hansı məqsədlə, harada saxlayırlarsa, kim görübsə, hökmə zəng vurun bizim telefon nömrələrimizə və atasının əl telefonuna. 050-387-37-28. Təşəkkür edirəm və bir də xatırladıram ki, ikinci həyata Nərgiz Klinikasının baş sponsorluğu ilə baxırsınız. Mən istəyirəm ki, bax, bayaqdan biz zəng vururuq, amma bizdə pay yoxdur. İstəyirəm ki, gözəlim Şahnaz bir müraciət eləsin. Atası, anası cavab vermir telefona. Dünəndən bəri atası dedi ki, mənim uşağımı saxlamağa gücüm yoxdur, anası da həmçinin. Yəni, qapıdan qovdular, nalayıq sözlər dedilər, başını yardılar, döydülər, işkəncə verdilər, nənəsi ilə əlaqə saxlamağa çalışırıq. Mən istəyirəm, sən müraciət eləyəsən nənənə. Nənə gəl mənə apar, atam anam mənə imtina edib, siz atmayın mənə. Şahnazın cəmi cümlətəni 16 yaşı var. Ağrı acı görüb, işkəncə görüb, döyülmək görüb, söyülmək görüb, təkrarımız davranış görüb. Hamısı da ən doğma insanlarından, ailə üzvlərindən, evin içindən görüb. Qıraqda olsaydı, başqa. Bir köynə qıraqdı da. Amma burada evin içində ana nələr dedi, ata nələr dedi. İndi istəyirik ki, nənə, Həqiqət xanım qoşulsun xəttə. Qoşulmurlar. Şahin indi xəbər verir ki, bayaq danışırdılar, amma indi xəttə qoşulmaq istəmirlər. Səncə onlar da səndən intinə elə bilər? Bilmirəm. Deyir, əmini evləndirim, sonra gəl, deyir evə. Əmini evləndirim, sonra gəl. Bəs indi harada yaşayın? Rəhman bəy, Rəhman bəy. Xoş gördük Rəhman bəy sizə. Aleyküm, axşamınız xeyir. Necəsiniz? Çox sağ olun. Rəhman bəy, qızınız bax bizdədir. Təmiz Dünya İctimai Birliyinin sığınacağında yaşayır. Döyülüb, söyülüb, təhqir olunub. Nəvənizdir sizin? Bəli. Deyir ki, ən yaxşı deyir davranışı mən babamdan, nənəmdən görmüşəm. Niyə çıxa bilərsinizmi bu uşağa? Biz bunun, məsəl üçün, kimliyini də düzəltməyə çalışmışıq. Afət Rahil qızı olub, lazımlı instansiyalarda və nə lazımdırsa, hansı sənədlər varsa artıq toplanılır və kimliyi veriləcək. Siz nəyə görə bax bu qıza sahib çıxmaq istəyəcəksinizmi, istəməyəcəksinizmi və oğlunuz niyə sahib çıxmır? Bəli, ona görə ki, anası, atası gəldi, nalayıq söz dedi, bizim evdə olalı o uşağa. İndi sabahlarında başqa bir şey çıxardacaqlar ortalığa, biz qalacaq pis vəziyyətdə. Mən qoca adam, nənəsi xəstədir, mən özüm də xəstəyəm. Belə ki, mənim gücüm çatmır onu saxlamağa.
Yetkinlik yaşına çatıb, atası bilər, anası bilər. Yetkinlik yaşı deyil, 16 yaşı var hələ. Bəli, 16 yaşı üçün yetkinlik yaşına 16 yaşı yetkinlik yaşı deyil ki, 18'dir de. Mən 18 olsun. Bəs bu uşağa kim sahib çıxsın, Rəhman bəy? Anası atası hələ ki görünür, neyir də? Anası atası tamamilə imtina edir. Bu sizdədir qeydiyyatda. Şahnaz sizdədir qeydiyyatda. Xeyr, bizdə olmayıb. Anasının üstündə olubdur. İndiyəki. Anasının üstündədir. Bəli. Anası da heç bir sənət vermirdi. Şükür Allaha, ailəsinin hörməti sayəsində Afət Rahil qızı prodüserimiz sənət toplaya bildi və kimliyi artıq veriləcək uşağın. Siz indi deyirsiniz ki, atası imtina elədi, ona görə mən bunu eləyirəm. Yaxşı, bəs onlar imtina elədi. Siz niyə? Mən də qorxuram onlardan. Onlardan qorxursunuz? Siz öz oğlunuzdan qorxursunuz? Bax, indi sizi görürük biz ekranda. Hə, babasız siz. Bax, ekranda siz özünüzü görürsünüz indi. Yox, telefon başqa otaqdadır. Aydındır. Bax, Afət Rahil qızı Şahnazın sənədlərinin dalınca getmişdi. Hələ efirimiz bizim hazır deyildi, yəni efirə çıxmırdıq hələ. Amma biz artıq bu istiqamətdə işləyirdik və qızlarımıza yardımcı olmağa çalışırdıq. Yəni siz indi bir mənalı şəkildə deyirsiniz ki, qızdan imtina eləyirsiniz. Onu bacarmayacağım. Rəhman bəy, siz qızdan imtina eləyirsiniz. Yox, onu bacarmayacağım. Yəni bacarmadığınıza görə qızdan imtina eləyirsiniz. Yox, onu bacarmayacağım deyirəm. Yəni maddi cəhətdən bacarmayacaqsınız. Küçəyə ata bilmərəm. A, faktiki atılır bu küçəyə. Yox, mən atmamışıq ki, biz onu təd elədik ki, o öz hüquqlarını bərpa eləsin, şəxsiyyət vəsiqəsini alsın. Yaxşı, bu harada yaşasın? Rəhman bəy, harada yaşasın şəxsiyyət vəsiqəsi alsın? 16 yaşında qızdır. Sabah bu qızın başına, mən bilavasitə sizə müraciət eləmirəm, Sevinç xanıma müraciət eləyirəm, Rəşad bəyə müraciət eləyirəm, atasına, anasına. Nəyə görə, sabahları 16 yaşında qızlar, atasız, anasız qalanda, böyük olmayanda başınızın, Ruslan bəy, nə qədər görmüşsünüz? Məvat xanım, nə qədər görmüşsünüz? Hansı yola gedirlər? Min cür əyri yola məcburiyyət qarşısında gedirlər. Bu qız o yolu gedəndə iki əliniz olacaq, bir başınız. Dizinizə döyəcəksiniz. Amma günahkar da kim çıxacaq? Günahkar da bu bala çıxacaq. Deyəcəksiniz ki, o əxlaqsızdır, gəzəyəndir, nəsə belə şeylər deyəcək. Siz eşitmişsiniz məni. Mən ondan atqaz eləmirəm ondan. Aydındır. Yəni, tamam, atqaz eləmirsiniz. Amma siz baxmış olsaydınız. Valideynlərini yola gətirə bilərsiniz. Kimi? Valideynlərini yola gətirə bilərsiniz. Yox, mənlik yolu bayındır. Onun valideynlər. Aman gündür. Mən tezərdindən bu yaşımda gelib Semaşqada yatasa halım yoxdur. Vay, vay, vay. Mən tezərdindən gelib Semaşqada yatasa halım yoxdur. Gör, ata necə qorxur. Bəli, bir sutka mən komada olmuşum Semaşqada. Bəsdir da, mən ürək qalmayıb. Nənəsi xəstə, mən özüm xəstə. Allah şahiddir, gedin qaldırın Semaşqanı, görün mən necə bir sutkada. Bir sutkada mən 300 manatlıq iynə dərmə vuruldu. Bəs deyirsiniz ki, evlənəndə anası, yəni xeyir dua verməmişdim. Niyə xeyir dua verməmişdiniz ki siz? Özləri evlənib, özləri zaqs kəstirib, özləri də boşanıb, özləri bilərlər. Öz uşaqları özləri, aman günlə, məndən uzaq eləyin. Aydındır Rəhman bəy. Təşəkkür edirəm zəngə görə. Buyurun. Bax, anası. Bu dəfə də belə oldu. Baba deyir ki, amanın bir günüdür, məni qatmayan valideynlərindən qorxur. Necə eləyək? Ruslan bəy, nə tələb eləyə bilərik valideynlərdən? Yürəxan, birincisi onu qeyd etmək istəyirəm ki, valideynin uşaqda imtina etmək hüququ yoxdur. Yoxdur. Uşaq, xeyr. Bəs deyirlər, uşaqlıqdan çıxarlaram, imtina eləyirəm. Elə bir qanun verilsə, elə bir anlayış yoxdur. Uşağın valideyninə imtina eləmək hüququ var. Yəni, bunu istəyirəm ki, altından belə bəli, bəli, yəni, o qanun vericilikdə valideyn uşaqdan... Valideynlər deyir ki, mən sənin uşaqlıqdan çıxarlaram, yəni elə şey yoxdur. Xeyr, yoxdur. Uşağın valideyninə imtina eləmək hüququ var. Yəni, uşaq imtina edərkən, yəni hansı zərbəni vurur valideyni? Valideynli hüquqlara mərhum etmə anlayışı var, məhdudlaşdırma anlayışı var ki, bu gələcəkdə valideynin uşaqdan hər hansı gələcəkdə uşaq yetkinliyi yaşına çatanda, uşağın əmək qabiliyyəti olanda, uşağın hər... Çox üzr istəyirəm, önəmlidir bu. Çünki bir dəqiqə sonra biz itirə bilərik bu insanı. Rəşad bəy, xoş gördük. Salam. Şahnazın atasıdır, Rəşad bəy. Bəliştirəm. Rəşad bəy, sizin fikrinizdə bir dəyişikliyi olub dünəndən bəri? Bəli. Nəyi bildirmək istəyirsiniz bizə? Məndən bir neçə dəqiqə qabaq atam danışdı. Elə indi də bizlə danışdı, ha? Yəni ki, o qız bir balaca bu vəziyyətlərdən sonra, yəni nəsə hiss eləyib, yəni ki, görsün ki,
baba kabul eləmir, nənə kabul eləmir, heç kim kabul eləmir. Onun özü də şahiddir ki, körpələr evindən mən çıxarıb götürüb gəlmişəm. Mən bugün buna dayağım. Dayaq da olacağım. Dayaqsız? Bəli. Rəşad bəy, o zaman siz sabah bizim studiyamıza gəlib, qızınızı buradan götürüb apara bilərsiniz? Mən studiyaya gələ bilmərəm, amma qızım bu dəqiqədə mən yanı ki, götürməyə hazıram. Niyə istəmirsən Şahnaz? İşgəncədən qorxmuram, sadəcə üzlərimə baxa bilmirəm. Onlar mənim üzümə necə baxırlar, valideyn olaraq. Onu şəratmağı. Beni şərata bulmuşsun. Ben istemiyorum. Hiçbirini istemiyorum. Sadece olarak nenem gildi kalmak istiyorum. Nene de istemir axı. Bak, nene atandan, anandan korkur. Səhvsiz de insan yoxdur. Ben bilirim ki, insanların, iki insanın, birbirinin, iki nəfərin arasında dava olanda her taraf günah olur. Her tarafta günah olur. Yani birinde az biraz, birinde biraz çok. Onlar senin günahını bağışlasın. Sen onların günahını bağışla. Ben istemiyorum. Bir ortama gelin. Nene görürsen nene bir köyünü o tarafıdır. Baba bir köyünü o tarafıdır. Yaşlı insandır. Səhhətindən qorxur. Onlardan qorxur. Atan kimi heç kim sizə can yandıra bilməz. Nə ata baba, can nə nənə. Əgər indi qəbul edirsə, biz hamımız bir yerdə uşağı təhvil verək onunla. Mən də elə fikirləşirəm. Mən yana hazıram bu vəziyyətdə. Ana söydü qovdu. Nənə sahib çıxa bilmir. Nə baba sahib çıxa bilmir. Şahnaz. Bir de sizde öyle bir vaxtı ki, bu gerginlikte siz elbette atadan imtina edirsiniz, ama sonra peşman olarsınız kızım. Peşman değilim. Yok kızım, sizin indiki beyninizle, indiki fikrinizle, indiki psikologiyasına sonra peşman olabilirsiniz. Şahnaz, ben bilirim ki çok təhkirəmiz sözler deyiblər. Yani bak, Məlahət xanım da seninle işleyecek, biz özümüz de seninle danışacak. Mən istəyirəm ki, yüreğində sənin de bir yumuşaklık olsun. Bu kadar, yani kəsib atmaqla olmur. İstəmir. Bilirəm ki, agresiya yaradıblar səndə. Ama her şey karşılıklı olur. Sen keçsən. Rəşad bəy, siz xəttəsiz hələ də, hə? Bəli, bəli. Rəşad bəy, nə cür qarğı göstərə bilərsiniz Şahnaza? Mən onun üçün, yəni, mən imkan dairəmdə ayrı kirayə ev tuta bilərəm. Yəni, öz nəzarətim olaraq. Yəni, sizin yanınızda qalsın? Bəli. Kirayə ev tutasınız, sizlə qalsın? Bəli, bəli. Ata kimi sizə qulluq eləsin, siz əziyyətini çəkəsiniz? Bəli, bəli. Və bundan sonra işgəncə filan belə şeylər olmaz ki? Ona mən yazılı surətdə dilimdən intizam verməyə hazıram. Lakin, amma o da dilindən intizam versin ki, kobud cavab verməyəcək, evdən baş götürüb getmək istəməyəcək. Rəşad bəy, mənə elə gəlir ki, elə ikinci həyatın studiyası ilə dildən intizam namə vermək kimi bir şeydir. Yəni elə rəsmiyyətə qohumlar, yaxınlar arasında ehtiyac yoxdur. O an, zaten o tənzimləməyəcək sizin münasibətlərinizi. İkiniz orada rol oynayırsınız. Heç kim yoxkən, mən Şahnaz indi deyir istəmirəm. Amma siz böyüksüz. Neçə yaşınız var? 35. 38. Siz Şahnazın axsaqqalısınız. Siz bir addım qabağa eləyin, bir addım irəli atın və xahiş edirəm, sabah gəlin bizim studiyamıza. Biz sizin üçün bütün şəraiti yaradacağıq. Şahnazla özüm danışacağım efirdən sonra da. İndi başını yelləyir. Çox çətindir ona. Yeni yetmədi. İndi ki, balaca cızıq sonradan dərin yarıya dönüşə bilir. Xahiş edirəm, siz sabah gəlin bizim studiyamıza, biz davam edək. Olvirə xanım, sizə bir dənə xahişim var ola. Buyurun. O haradadır ki, məhzgün xahiş. Xahiş edirəm, Rəşad bəy, reklamlardan sonra xahişinizi eşidin və cavabı verin. Bəli, ardınca ikinci həyatda, bax, bizim 12 yaşında qızımızın anası studiyadadır. Və onunla danışacaq, amma Rəşad bəy xəttdədir, onu eşitmək istəyirəm. Rəşad bəy, xahiş eləmək istəyirdiniz, nə istəyirdiniz? Buyurun Rəşad bəy, eşidirəm sizi. Mən onu demək istəyirdim ki, yəni ki, düzdür, o həyatda o da çox çətinliklər çəkib, anasız böyüyüb. Mən də əzəb əziyyət çəkmişəm, yəni özü bütün hər şeyin şahididir, Allah köydə yer dözü. Yəni qəti bu barədə ürəyini şübhə gətirməsin ki, mən tərəfdə ondan əzəb gözüm üstə qaşım var, qaşım üstə gözüm var. Bu söz söhbət olmayacaq. Onu mən sənətlərini də hazırlamışam. Orta məktəbdən attestatını da almışam 9 illik. Onu hazırlayıram liseyə qoymağa. Onunla bərabər də ki, oxuyar, sonra təhsilinə uyğun hansı sənətli istəyər, bacarıq olar, gedər, işləyər. İndi 16 yaşı vardı. İndi yaşın çoxsunu demək olar ki, yaşayıb. İndən sonra 2 il, 3 il, 4 il, 5 il Allahın qisməti ilə qapısı xeyirdən açılar. Mən də əlimdən gələn eləyərəm. Aydındır Rəşad bəy, yəni
Yaşının çoxunu yaşamayıb da, deyə, belə deyək de. Hələ çox hissəsi irəlidədir inşallah və yaxşı hissəsi ümid eləyək ki, irəlidədir. Sabah siz gələ bilirsiniz studiyaya. Xeyr. Və studiyaya gəlməlisiniz də siz Rəşad bəy. Gəlin buradan qızınızı götürün. Gəlin bir 9 milyon görsün ki, necə göynüşünə ürəkli atasız. Görsün ki, övladınız uğrunda mübarizə aparırsınız. Xahiş edirəm, Rəşad bəy, sabah mən sizi studiyada gözləyim. Olar mı? Söz verə bilmərəm ben. Siz mənə söz verin de indi. Və mən də sizə inanım. Çətindir, mən gələ bilmərəm. Nədən? İstəmirəm də, çox. Rəşad bəy, mən şəxsən öz maşınımla özüm gəlmişsin dağınızca. Haradasız oradan gətirəm. Yox, ehtiyacı yoxdur. Yəni, indi şükür Allah, ayaq üstə yara lazım gələ bilərik. Yəni, bura qədər mən sizə deyirəm, amma mən sizə hökmən görmək istəyirəm sabah studiyada. Əgər siz qızınızı istəyirsinizsə, sabah studiyaya gəlin. Yəni, başqa cür mən sizi barışdıra bilməyəcəm. Başqa cür alınmayacaq, başqa cür anlaşa bilməyəcəksiniz. Qızınızı istəyirsinizsə, sabah gəlin studiyaya. Olar mı? Gəlməyə gələrəm, amma ki, siz də mən başa düşərsinizə gəldik. Siz gəlin. Oldu mu? Söz verirsiniz, mənə sabah gəlirsiniz. Təşəkkür edirəm, Rəşad bəy, minnətdarım sizə. Və anonsumuzu gördünüz. Anonsumuzdan bəllidir ki, 12 yaşında balaca bir qız Böyük Şor qəsəbəsində 7 ay bundan öncə, hə? 7 ay bundan öncə avtomobil qəzasına uğradı və həyat onun üçün həmin anda dayandı. Həmin andan etibarən Gülzar xanım qızı üçün, Gülzadə xanım qızı üçün hər şeydir. Həm onu yedizdirir, həm çimizdirir. Hər şeyi qızın həyatı balaca çağa kimi, balaca bəbə kimi Gülzadə xanıma bağlıdır. Afət Elman qızı Gülzadə xanım gildə olub, Firuzəni də görüb, çəkilişini sizə təqdim edir. Yaşlı Firuzəni avtomobil bax bu yolda vurmuşdu. O bu yolu keçərkən naməlum sürücü onu vuraraq qaçıb getmişdi və bugünə kimi də Firuzə yataq xəstəsi olub. Hələ də belə deyə cinayətkar tapılmayıb. Və atasına yaxınlaşıram. Kimsə xəbər verdi? Xəstəxanaya taş şoferlər çatdırıb da onu. Biz getdik xəstəxanada idi uşaq. Mən işdə olmuşam, gəldim ki, yəni məlumat verdilər, birbaşa getdim. Gördü, görə bildin ki, kimdir, necədir, nömrəsi neçədir, özün gördün sən hamısını? Hə, gördüm ki, dəmən gördüm ki, maşın qaradı, sonra yıxıldım yerə. Vicdanlı olsun, gəlsin, kömək eləsin, ayaqı qapıdırsın mən. Mən onu polisə demirəm ki, mən onu tutsunlar, nəsə eləsinlər. Mən onu istəmirəm, ancaq mən onu istəyirəm ki, mənim uşağım ayağa qalsın, kömək dursun, irəli dursun, çəkinməsin. Valla gücüm elə qızılıma çatırdı. Gəlin dedim, ana, apar mənim qızıllarımızsa, təzə gəlin gətirmişəm. Ana, nənən, atan, sənə dəstək olublar, yanında olublar. Yəni, ağlama. İçində bir özündə iradə axtar, iradə tap. Denən ki, mən ayağa duracam. Mən qoşulacam öz yaşıtlarıma, mən ailə quracam, mən anama atama bir kömək eləyəcəm, işləyəcəm. Sən gəzə bilirsən, ümumiyyətlə? Bir damcı anam qolumdan tutan addım atıram, yıxılıram. Yıxılırsan, hə? Gözlərim torraşır, görə bilmirəm, elə olur. Bəlkə mənə bu efirə gedəndən sonra həmən səni vuran adamın ürəyi yumşalacaq. İnşallah onun ürəyi yumşalar və bizim veriliş vasitəsilə də ümidvarəm ki, sizə kömək edəcəklər.
ki, bu qəzanı törədən insanın ürəyi yumuşalar. Həmşir bəy, Üzadə xanım. İstəyirəm həmin günü mənim danışın. Biz onun heç nə istəmirəm. Burası uşağıma köməkli eləsin. Əlimdə yoxdur. Gəl əvvəldən başlayıq. Həmin günü. Haçanıdı bu? 7 ay bundan əvvəl. Tarix yadın. Fevralın 23-ü. Nə baş vermişdi? Qızını sara gedirdi. Niyə Kızım çıkmıştı? Yolu yanı keşk deyə yerdə olur. Nə üçün? Tükənə ama nəyə? Yox. Gedib adam çağırmağa. Aha. Birinciyə keçib ikinci yolda bulmuşdu. Həmin o yolda da, hə? Bəli. Geniş yol var iki tərəf. Bəli, iki tərəflidir. Bir tərəfi keçib camadla. İkinci tərəf keçəndə böyrdən çıxıb vurub. Görənlər olubmu kim vurub? Vuruf qaçıb yox. Amma həm də nömrəsini belə götürmüşdülər. Kameralar var idi orada? Var, bəli. Kameralara düşüb? Deyib ki, polislərin mənə düşmüyüb. İşləməyib kameralar? Yox, işləməyib. Siz necə oldu bildiniz? Güzarı xanım, sizin gözünüzün biz qabağında oldu. Gördüm, qonşunun uşağı gəldi, dedi ki, qızım maşın bura. Deyirlər, ölübdür, götürüblər sabıncıyı. Taksi şoförü çatdırıb ora. Yoldaşım da işləyirdi, getdim, gördüm, qız meydxanaya qoyublar qızım. Meydxanadadır, üzünü örtüblər. Qoymadılar məni içəri girmək. Xəbər deyəsən çəkmişdi oğluna. Bəli. İndi görüntülər var, əfəndim, təşəkkür edirəm. Içəri, girdim içəri, qaynım gəldi, böyük bundan qabaq, yoldaşımdan qabaq qaynım getirdi özüm. Girdi içəri ki, bax, qızın nəfəsi gedib gəlmir uşağı. Ancaq mənə bir söz demirlər, anayım, dözə bilmirəm. Bu girdi, çıxdı çölə, dedi, nəfəs verirlər, nəfəs gəlmir uşağı. Qan çox itirib, qan lazımdır. Ondan sonra qohum əqrəbə sağ olsunlar, qan verdilər hamısı. Qaynlarım verdi, yoldaşım verdi. Dedim, mənimlə də çəkin çəkmədilər. Ondan sonra baxdılar, gördülər, ondan sonra başladılar müalicələr, sağ olsun həkimlər. Yaxşı olur da köməkli elədi, əllərindən gələn elədi. Yaxşı köməkli elədilər, elə müalicələrinə başlamağına. Qohum ərəbə kömək elədi. Axırı baxdım, yox, deyiləyə bilmirəm, yoldaşıma dedim ki, qızıllarımı aparsa. Uşağım ayrı-ayrıdır, mənə qızıl lazım deyil. Ondan sonra yoldaşıma apardı. Mən demirəm ki, o buran kimdirsə, hər kimsə üzə çıxsın. Gəlsin, üzür istəsin. Mən ona var dövlət, heç nə istəmirəm mənim. Mənə biraz köməkli eləsin, mən o uşağım. Malicə lazımdır. Uşağın indi konkret səhhətindəki problem nədir? Beynindədir. Bir də sınıqlar var. Çanaq sümükləri, dördü buradan, dördü o tərəfdən. Çanaq sümükləri qırılmışdı, hə, indi bitişib, təzə-təzə gəzir. Əməliyyat lazımdır? Əməliyyat yox. Nə lazımdır? Elə müalicə lazımdır ona. Sadəcə olaraq müalicə? Sadəcə olaraq müalicə lazımdır. Bəs polis tapa bilmədi həmin insanı? Yox, hər yerə yazı vermiş ki, hələ bir cavab yoxdur. Bu işə Nərmanov rayonu baxır. Tədqiqat aparıldı. Qomşu gedir, gəlirik, deyir, axtarır, axtarır, elə bir cavab yoxdur. Nərimanov rayon. Nərimanov rayon. Nərimanov rayon polis idarəsi ilə yəqin ki, əlaqə saxlayacaq. Bugün elə çalışmışıq biz buna. Danışmışdıq müstəndiklərdən biri ilə. Düşünürəm ki, yox, hələli müstəndiqin adını çəkmək istəmirəm. Müsahibə verəcəklər yəqin ki, bizə efirə qoşulacaqlar. Mən, yəni mən bizim polislərdən həmişə vicdan görmüşəm. Yaxşı iş görmüşəm. Gedirəm, anayəm, gedirəm, ağlayıram, özümü öldürürəm. Gedirəm, adiyyir, axtar işlədə, axtar. Bu da neçə aydır, hələ axtarıb qutarmıqlar. Nəyə görə? Bəlkə o bilmirlər kimdir bu. Yəni, ola bilər də elə, kamera işləməyir. Məlumdur, maşın məlumdur kimindir. Çıxır, kimindir? Da da çıxır. İsa'nın adı çıxır. İsa kim? Soyadı falan var. Sən soyad var, bəli. Polislərin də mənə görə biz bilmirik. Yəni onlar deyir ki, həmin adam insan maşını, axtarırlar, axtarışları tapa bilmirlər. Bu maşını yox, axtarışda tapıblar. Aha. Bu adam deyir, mən maşını satmışam, tamam başqasını. Tamam başqası kim idarə edirdi, onu tapa bilmirlər. Onu tapa bilmirlər. Tapa bilmirlər, yox. Amma həmin adam deyir də kim idarə edir. Maşın bunun adındadır, bəli. Qeydiyyatda da, hər yerdə də bu maşın bunun adındadır. Özüm də ayrıca yoxlatmışam, yəni maşın bu adamın adındadır.
Mənim əslində Azərbaycan polisinə, həkimlərinə çox böyük inamım var. Dar ayaqda, yenə deyirəm, dövlət adamı arxa durur. Polis də dövlət deməkdir, həmçin dövlət deməkdir. Biz onlardan yardım istəyəcəyik, onlara üst tutacağıq. Amma birdən uşaq deyir, gözüm görmür, ana, gözüm görmür. Anaya, mən də çəkə bilmirəm, dözə bilmirəm. Neçə övladınız var? Bir dənə övladım var. Elə bir Firuzədir. Bəli. Gözünüzün ağı qarası bir Firuzədir. Bəli. Bəlkə iki dənə mən anası uşağa baxmışam. Ona görə mənim uşağımı Allah Taala verib özümə. Bəlkə onlara yaxşı baxmışam onun üçün. Körpə saxlamışam onları da mən. İndi evləndirmişəm, ərə vermişəm qızı. Bir dənə də nəvəm var. Bəlkə ona görə Allah üzümə baxıb mənim o uşağımı dünyaya qaytarıb. Yəni hər şeyi Firuzə üçün siz eləyirsiniz, hə? Bəli. Yəni özü sizsiz hərəkət eləyə bilmir. Yox. Yəni müəyyən mənada sizin də həyatınız burada yəni dayanıb. Zərər yoxdur övladımdır. Uşağa baxmaq. Övladımdır, zərər yoxdur, baxıram. Məktəbə aparıram, gətirirəm. Deyirəm bəlkə başı qarışıb gəlir, deyirəm amma deyirəm. Baxıram ağlayır, niyə ağlayırsan? Deyirəm amma gözüm yaxşı görmür. Amma başım çox ağlayır. O televizora baxa bilmir. Çox televizora gəlir, baş çəkir. Məktəbin direktoru gəlir. Sinif rəhbəri gəlir. Sağ olsunlar, hamısına razıyam. Sanki anayam, dözə bilmirəm. Onun ağır acılarını mən dözə bilmirəm. Firuzə indi bizə baxır. Baxar yaxın ki, evdə baxar bizə. Firuzə. Çox yəqin ki, baxar. Çünki bilir ki, siz buradasınız, hə? Sabah Firuzə ilə istəyəcəm danışın. Danışa bilir, hə? Sabah Firuzə ilə biz danışacaq, efirə qoşacaq. Biz sizlə bugünlük sağollaşacaq və sabah biz görəcəyik ki, sağ olun, çox. Mülkiyyət davası doğma insanları bir-birinə necə düşmən eləyə bilər, necə qanlar axa bilər. Sabah ekran qarşısında olun, bugünkü mövzuların da davamı olacaq. Anonsumuza baxaq, sonra ayrılacağız. Elə bil ki, cəhənnəmi yaşamış.